İngiltere'de ata kızı için inanılmaz sürpriz hazırlayıp, ata kızı dünyaya gelirken onun otağında gizli yer hazırlayıp ve orada kızıldan ibaret hazine gizledip, kız 6 yaşına çatanda ata hazinenin olduğu xəritəni uşağın çarpayısının altında koyup, kızcığaz xəritənin təsadüfən tapdığını güman ederek onu sevincili halda atasına gösterip. Onlar otağda xəzinənin axtarışına çıxıblar. Atanın apardığı bir neçə saatlik formal axtarışdan sonra gizli otaq tapılıb və qız həmin otaqdakı qızıl zinət əşyalarını üzə çıxarıb. Uşağa sevinç bəxş etmək üçün hazırlanan plan dünya mediasında böyük maraqla qarşılanıb.